Hazırda Şimal regionunda torpaq və iqlim şəraiti üçün səciyyəvi sayılan və sayılmayan müxtəlif meyvə bağları salınır. Lakin əksər hallarda təsərrüfatçılar torpaqlarını analiz etdirməyi və mütəxəssis rəyini öyrənməyi lazım bilmir. Əksər hallarda təsərrüfatçılar torpağın kimyəvi tərkibini nəzərə almadan müxtəlif meyvə sortlarını yetişdirməyə başlayır. Bu isə ağacların quruması və qoyulan sərmayənin itməsi deməkdir. Mütəxəssislərin fikrincə, torpağı düzgün analiz olunan və alınan nəticəyə əsasən aqrotexniki qulluq göstərilən bağ 70-80% özünü doğruldur və bol məhsul verir. Torpaqla işləyən adam birinci növbədə bilməlidir ki, onun torpağının kimyəvi tərkibi nədən ibarətdir, hansı maddələrin miqdarı, hansı dərəcədədir və əkəcək bitkinin tələbatına uyğun kifayət qədər torpaqda kimyəvi maddələr var ya yoxdur. Bunun üçün torpaq mütləq analiz olunmalıdır. Analiz nəticələrinə görə tövsiyələr hazırlanır və fermerin əkmək istədiyi bitkinin tələbatına uyğun gübrə normaları müəyyənləşdirib tövsiyə olunur. İl ərzində Qubar Regional Agrokimya Laboratoriyasına torpaq analizi üçün 200-300 müraciət daxil olur. Mütəxəssislərin fikrincə 5 rayonun olduğu bölgə üçün bu kiçik rəqəmdir. Hazırda laboratoriya yeni müasir avadanlıqlarla təmin olunub. İşçilər peşəkarlıq səviyyələrini artırmaq üçün təlimlərə göndərilib. Avadanlıqlar yeni, metodikalar yeni, analizlərin gedişi operativ aparılır, tamamilə yüksək səviyyəli cihazlarla təmin olunub. Bu da əlbət ki, analizin cavabının dəqiq çıxmasında mühüm rol oynayır. Torpaqlar hər 3 ildən bir analiz olunmalıdır. Yoxlamanın nəticəsindən sonra bağlara gübrə və dərman preparatları verilə bilər. Elnur Abdurrahmanlı, İlahə Məmmədova, Elmar Nəbiyev, Quba.